Gözəl yeni libaslarımız gəlib, Türkiyənin yeni il kolleksiyasından seçim etmişəm sizlər üçün. Ziyafət modelləri təqdim edirəm. Bakarat modellərdir, qara şık trikotaj libas üzərində belə bir kristallarla üzəri bütün, bax belə çox dəyərli, çox zəngin kristallarla, eyni qollarda da baxın, riseh qollar və qol üzərində də yenə də kristallardan istifadə olunub. Möhtəşəm libaslar deyərdim mən bu modellərə. Bax belə əlanı əlası libaslardır. Ölçülər 42, 44, 46, 48, 50, 52 ölçülərə uyğun. Şık, elegant ziyafət libasları təqdim edirəm. Növbəti diğer modelimiz də bir başqa gözəllikdir. Baxın, bu da bizim kalyeli, belə bir Karalevski modelimizdir, xanımlar. Burada da yenə trikotaj parça, belə bir gözəl kalye yaxası bütün, baxın, belə bir brilliant modeldir. Baxın, belə bir gözəllikdir. Daşlar hamısı natural qorna kristallardır, xanımlar. Baget daşlardır, çox gözəldir. Qolda da şifon, İtalyan şifonu, arganzaya bənzər bir qoldur. Və qol sonluğu belə bir qaşlarla, bax belə, möhtəşəm işçilik sizin üçün çəkirəm. Ümumi model A kəsim, baxın, bu formadır. Ölçü aralıqları 42 ölçüdən 50-52 ölçüyə qədər dəzdər. Buyurun, gəlin. Ən gözəl, ən özəl libaslarımızı sizlər üçün seçim edib, təqdim etdim. Hər birinizi dəvət edirik. Salamlayıram hər birinizi yeni libaslarımızla və ən sevilən libaslarımızdan biri sayılan libastır bu modelimiz. Yenidən satışdadır. Qara rəngini təqdim edim sizə. Baxın, belə bir yaxası fərqli formada, üç bucaq dekorla və üzərində də belə bir qaşlarla çox gözəl bir libastır. Və qollarda da eyni işləmə gördüyünüz kimi belə bir libasımız. Trikotaj modeldir, material trikotajdır, kokteyl libasıdır. Forma olaraq bədənə tam oturan belə bir fütlər formada hazırlanıb. Önlən iki gördüyünüz kimi buduçka var və eyni buduçka arxada da mövcuddur. Ölçü aralıqlarını qeyd etdim. Qara və elektra göy rəngi ilə bu tikimizdə satışdadır. İki rəngi də bir-birindən gözəl modelimiz. Daha çox gənc köy xanımlarımız üçün kokteyl çıxışları üçün nəzərdə tutulub. Yeni kolleksiyamızdandır və hər birinizi bizə bu tikimizə dəvət edirik. Buyurun, gəlin. Gözəlliklər sizlərin olsun.